Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. ABŞ'ın Georgia ştatında seçkilərə müdaxilədə ittiham olunan Donald Trump Fulton eyaletinin həbsxanasında könüllü şəkildə gedəcək. Bunun avqustun 24-ü veya 25-ində baş verəcəyi gözlənilir. Fulton eyaletinin prokuroru Fulton Feni Ulles daha əvvəl demişdi ki, Trump və digər müttəhimlərə avqustun 25-ində gec olmayaraq hakimiyyət orqanlarına təslim olmaq əmri verilib. Müttəhimlərə qeyd olunan həbsxanaya gəlmək tapşırılıb. Onlar burada rəsmi həbs prosedurundan keçəcəklər. Onların üzərində axtarış aparılacaq, fotoşəkilləri çəkiləcək, həmçinin barmaq izləri alınacaq. Şərif dəftərxanası vurğulayıb ki, təqsirləndirilən şəxs istənilən vaxt gələ bilər. Həbsxana həftənin 7 günü, sutkanın 24 saatı açıqdır.